Günlərdən bazar ertəsidir. Günün ən mühüm hadisələrinin təqdimatı ilə ATV Xəbərin əsas buraxılışının efir vaxtıdır. Hoş gördük. Prezident İlham Əliyevin sərəncamı ilə Sabirabad şəhərində avtomobil yollarının əsaslı təmir işlərinin həyata keçirilməsi üçün Avtomobil Yolları Dövlət Agentliyinə 2 milyon 900 min manat ayrılıb. Dövlət başçısı işğaldan azad edilən ərazilərdə istehsal fəaliyyəti ilə məşğul olan sahibkarlara kommunal xidmətlərdən istifadəyə görə maliyyə yardımı göstərilməsi haqqında fərman imzalayıb. Fərman əsasən işğaldan azad edilən ərazilərdə istehsal fəaliyyəti ilə məşğul olan sahibkarlara bu il yanvarın 1-dən 10 il müddətində hər ay istehlak olunan kommunal xidmətlərin tariflərinə uyğun olaraq ödədikləri vəsaitin 20% məbləğində dövlət büdcəsinin vəsaiti hesabına maliyyə yardımı ödəniləcək. Prezident İlham Əliyev Özbəkistanın Uzavto Sanuat Səhmdar Cəmiyyətinin İdarə Heyətinin sədri Uluqbek Rozukulovu qəbul edib. Dövlət başçısı ilk növbədə Özbəkistanda referendumun uğurla keçirilməsi münasibəti ilə Prezident Şavkat Mirziyoyevə təbriklərini çatdırıb. Referendumu qardaş Özbəkistanın hər tərəfli inkişafı və demokratiyanın möhkəmlənməsi istiqamətində mühüm addım kimi dəyərləndirib. Qeyd edib ki, bu referendum eyni zamanda Özbəkistan Prezidentinin həyata keçirdiyi kursa xalqın göstərdiyi etimaddır. Dövlət başçısı Özbəkistanlı həmkarı ilə keçirilən görüşlər zamanı əldə olunan razılaşmaların, o cümlədən avtomobil istehsalı sahəsində həyata keçirilən işlərin də əməkdaşlığın genişlənməsi baxımından önəmli vurgulayıb. Şavkat Mirziyoyevin Azərbaycanla əməkdaşlığa çox böyük önəm verdiyini vurgulayan qonaq, dövlət başçılarının tapşırıqları əsasında Azərbaycanlı həmkarları ilə daim əzimdən çalışdıqlarını diqqətə çatdırıb. Uluqbek Rozukulov ölkəmizə səfəri çərçivəsində Hacı Qabul Sənaye məhəlləsində iki istehsal müəssisəsinin qaynaq və boyama fabriklərinin təməl qoyma mərasimində iştirak edəcəyi barədə dövlət başçısına məlumat verib. Qeyd edib ki, hər iki müəssisə Azərbaycanda avtomobil istehsalının lokallaşdırılması istiqamətində növbəti addım olmaqla sənayenin bu sahəsinin inkişafına töhfə verəcək. Görüşdə əməkdaşlığın perspektivləri barədə fikir mübadiləsi aparılıb. Amerika Birləşmiş Ştatları Dövlət Katibi Antony Blinken Prezident İlham Əliyevə zəng edib. Ermənistanla Azərbaycan arasında sülh müqaviləsi üzrə danışıqların əhəmiyyətini vurgulayan Antony Blinken bu xüsusda Birləşmiş Ştatların dəstəyinin davam edəcəyini bildirib, sülhün əldə edilməsinin mümkünlüyünü ifadə edərək Azərbaycan-Ermənistan sərhədində sərhəd buraxılış məntəqəsinin qurulmasına toxunub. Ermənistanla sülh müqaviləsi üzrə danışıqlara başlamağın və münasibətlərin normallaşdırılmasının təşəbbüskarının məhz Azərbaycan olduğunu vurgulayan Prezident İlham Əliyev qeyd edib ki, Azərbaycan sülh gündəliyini dəstəkləyir. Dövlət başçısı bildirib ki, Laçın sərhəd buraxılış məntəqəsinin qurulması Azərbaycanın suveren hüquqları çərçivəsində və bütün beynəlxalq qaydalara uyğun təmin edilib. Məqsəd hərəkətin məhdudlaşdırılması deyil, əksinə nəzarətin təmin edilməsidir. Telefon danışığı zamanı Azərbaycanın Qarabağ bölgəsində yaşayan erməni əhalisinin hüquqlarının Azərbaycan Konstitusiyası və ölkəmizin tərəfdar çıxdığı beynəlxalq sənədlər çərçivəsində təmin olunacağı qeyd edilib. Bu saatlarda Vaşinqtonda Amerika Birləşmiş Ştatlarının dövlət katibi Antony Blinkenlə Azərbaycan və Ermənistanın xarici işlər nazirləri Ceyhun Bayramov və Ararat Mirzoyan arasında görüş keçirilir. Danışıqlarda regionda sabitlik və təhlükəsizlik, İrəvanla Bakı arasında münasibətlərin normallaşdırılması məsələləri müzakirə olunur. Biz haqq yolundayıq. Buna görə də Azərbaycanın qərarlarını heç kim sorğulaya bilmir. Buna cəhd edənlər isə layiqli cavabını alır. Laçın Xankəndi yolunun başlanğıcında yaradılan nəzarət buraxılış məntəqəsindən keçən Qarabağda yaşayan ermənilər onların avtomobillərini sərhədçilərimiz yoxlayır. Hər şey qaydasındadırsa, heç kəsin yolu kəsilmir. Bizim olan hər şeyə biz nəzarət edirik. Dalğalanan üç rəngli şanlı Azərbaycan bayrağı altında Azərbaycan sərhədçiləri vəzifələrini peşəkarlıqla icra edirlər. Qarabağ ermənilərinin sənədləri, avtomobilləri, yüklər tək-tək yoxlanılır. Bütün lazımi tədbirlər qaydalara uyğun icra edilir. Bura Laçın rayon ərazisində Laçın-Xankəndi yolunun başlanğıcında yaradılan nəzarət buraxılış məntəqəsidir. Azərbaycan sahib olduğu qanuni ərazilərində qanunlarımızı icra edir. Bundan təbii nə ola bilər ki? Bu görüntülər cahil cəsarətlərdən qazandırdığı dırnaqarası özgüvənləri ilə sərsəm bəyanatlar yayan
İllərdir məzlum obrazına girərək beynəlxalq aləmə özlərini təsdiq etməyə çalışan Ermənistan siyasi rəhbərliyinə verdiyimiz onlarla kəsərli cavabdan biridir. Azərbaycan bu istiqamətdə qazandığı növbəti uğurla saxta ərazi iddiaları ilə barbar bağıranlara önəmli mesaj verdi. Beynəlxalq qurumlardan eyni zamanda çox vacib aktorların bu məsələlərlə bağlı suskunluqları və formal bəyanatlar vermələri də onu göstərir ki, Azərbaycan diplomatiyası zamanında bu kimi çağırışları həll etmişdi və biz Laçın yolunda bu vəziyyətlə əlaqəli məsələlərin ABŞ-ın, Rusiyanın baxış bıçaqlarının nədən ibarət olacağını çox yaxşı bilirdik. Bunun da nəticəsidir ki, erməni tərəfi baxmayaraq ki, ah nalə çalmaqdadır, onların səsinə heç kim ciddi yanaşmır və hətta Fransa belə bu məsələdə dişsiz kimi görünür. 2020-ci il 10 noyabr tarixli üç tərəfli bəyanatın müddəalarını saymayan Ermənistan böyük məyusluğa düçar oldu. Vaxtı ilə məkirli siyasətləri ilə istifadə etdikləri o yoldan artıq heç kim bizdən icazəsiz addım ata bilməz. Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələri üçün canlı qüvvə, silah-sursat, mina, eləcə də digər hərbi təyinatlı vasitələr daşıyan Ermənistan və onun havadarlarının planlarını darmadağın etdik. Şəlalə Qaşırınova, Rüstəm Abdullayev, ATV Xəbər. Cəbrayıl rayonunun Cocuq Mərcanlı kəndində atlı çoban tank əleyhinə mina düşərək həlak olub. Bu barədə Mina Təmizləmə Agentliyi və Daxili İşlər Nazirliyinin mətbuat xidməti məlumat yayıb. Hadisə minalardan təmizlənməmiş ərazidə baş verib, maldarlıq fəaliyyəti ilə məşğul olan Füzuli rayon Qazaxlar kənd sakini 1964-cü il təvəllüdlü Alışov Oktay Bayramoğlu atla hərəkətdə olarkən minalardan təmizlənməmiş əraziyə keçid edib və tank əleyhinə mina partlayışı nəticəsində həlak olub. Ermənistan Xarici İşlər Nazirliyinin mətbuat katibi Ani Badalyanın Laçın yolundakı sərhəd buraxılış məntəqəsi ilə bağlı səsləndirdiyi cəfəng iddiaların heç bir əsası yoxdur və onları qətiyyətlə rədd edirik. Xarici İşlər Nazirliyi bəyan edir ki, Azərbaycanın öz suveren ərazisində sərhəddə nəzarət buraxılış məntəqəsinin təsis edilməsi barədə legitim qərarı və addımı bütün beynəlxalq hüquq prinsiplərinə və normalara uyğundur. Ermənistanın, Azərbaycanın bu qərarına müdaxiləsi qəbul edilməzdir. Görünən odur ki, Ermənistan tərəfi Laçın yolunda etiraz aksiyalarını şərh edərkən, bunun Laçın yolundan qanunsuz fəaliyyətlər və hərbi təxribatlar üçün istifadəyə qarşı yönəldiyini unudub. Beynəlxalq Ədalət Məhkəməsinin müvəqqəti qərarını yanlış təsvir etməkdən hələ də çəkinmir. Ermənistan tərəfinin Azərbaycana qarşı son 30 ildə törətdiyi mina təhdidləri məsələsindən boyun qaçırması və öhdəliyi öz üzərindən atması təəssüf doğurur. Ermənistanın Azərbaycanı təcavüzdə, dırnaqarası etnik təmizləmədə və Ermənistana məxsus kəndlərin işğalında təqsirləndirməsi absurddur. Ermənistanın hələ üçtərəfli bəyanatı imzalayan zaman üzərinə götürdüyü öhdəli çərçivəsində Naxçıvanın Sədərək rayonunun Kərki və Qazaxın Sofulu, Bərxudarlı, Bağani Sayrım, Qızılhacılı, Yuxarı Əskipara, Aşağı Əskipara xeyrimli kəndlərini azad etmək əvəzinə bu kəndlərin Azərbaycana məxsusluğunu sual altına qoyması bu ölkənin hələ də Azərbaycana qarşı ərazi iddialarından əl çəkmədiyini göstərir. Azərbaycan bir daha Ermənistanı Azərbaycana qarşı ərazi iddialarından əl çəkməyə çağırır. Bölgədə sülh və sabitliyin təmini Ermənistanın Azərbaycanın ərazi bütövlüyü və suverenliyinə hörmət etməsindən asılıdır deyə Xarici İşlər Nazirliyi bir daha bəyan edir. Azərbaycanın Həkəri çayı üzərində sərhəd keçid məntəqəsi qurmasından sonra Qarabağda yaşayan ermənilər arasında revanşist terrorçuluqla bağlı çağırışlar səsləndirilir. Sosial şəbəkələrin erməni segmentindəki paylaşımlar göstərir ki, hazırda Rusiya sülhməramlı qüvvələrinin müvəqqəti yerləşdiyi ərazilərimizdə yaşayan ermənilərə miting, piket, yürüş, etiraz petisiyaları ilə bağlı çağırışlar edilir. Ermənilərə silahlı müqavimət, sərhəd qoşunlarına, dövlət gömrük xidmətinə və daxili qoşunlara qarşı terror aktları, diversiyalar və silahlı hücumlar təklif olunur. Ekspertlər deyir ki, bu çağırışları edənlər regionda sülhü istəməyən, xarici ölkələrdə yaşayan erməni diaspor təşkilatlarıdır. Dünyaya qəddar Azərbaycan mifi yaymaq istəyən erməni propagandası yenə iş başındadır. Dayanmadan Qarabağla ermənilərə qarşı dırnaqarası blokadadan, etnik təmizləmə siyasətindən dəm vuran ermənilər, sosial şəbəkələrin erməni segmentində böhtan dolu informasiyalar yaymaqda davam edir.
Onlar iddia edir ki, Böyük Qala Dərəsi, Kiçik Qala Dərəsi, Turşlu kəndlərindəki yerli sakinlər tam blokada şəraitindədir. Halbuki adları çəkilən kəndlərdəki ermənilər tam rahat, sərbəst şəkildə Laçın yolundan istifadə edə bilərlər. Elə Azərbaycan tərəfinin paylaşdığı kadrlardan da aydın olur ki, yoldan istifadə etmək istəyən ermənilərə heç bir maniyə yaradılmır. Bu da bəs deyilmiş kimi ənənəvi nifrət ritorikası. Təxribat çağırışlarının ardı arası kəsilmir. Bu görüntülərdə separatçıların hərbi təlimlərə başladığı, hətta buna qadınların da cəlb olunduğunu müşahidə etmək olar. Biz həmin bu postu ona görə quraşdırmışıq ki, oradan həm nəqliyyat, həm şəxslər, yəni vətəndaşlar eyni zamanda deməli yüklər daşınsın. Və biz sadəcə olaraq öz maraqlarımızı, öz ərazi bütövlüyümüzü qoruyuruq. Təbii ki, hər bir təxribat baş verə bilər. Bizi istəməyən qüvvələr az deyil, amma biz hazır olmalıyıq və bizim mövqeyimiz bu istiqamətdə kifayət qədər qətidir və prinsipialdır. Ekspertlər deyir ki, Ermənistandan Xankəndinə qanunsuz daşınmaların keçirilmə ehtimalı böyükdür. Bu halda isə həm Qarabağda yaşayan ermənilər, həm də Ermənistan siyasi rəhbərliyi anlamalıdır ki, Azərbaycan istənilən təxribat aktına adekvat reaksiya verəcək. Rəsmi Bakı suveren ərazilərində hər hansı qanunsuz fəaliyyətə göz yuma bilməz. Məleyin Qlablı, ATV Xəbər. Narkotik vasitələrin satışından maliyyələşərək Azərbaycanda dini radikalizmin təbliğinə və digər pozuculuq fəaliyyətinə cəlb edilən daha 16 nəfər həbs edilib. ATV Xəbərin əldə etdiyi məlumata görə polisin keçirdiyi xüsusi əməliyyat zamanı tutulan həmin şəxslər istintaqa təhvil verilib. Saxlanan şəxslər dini anlayışı olmayan narkotik aludəçilərini başqa-başqa şəxslərin əli ilə yardım adı altında əməkdaşlığa cəlb edərək narkotik vasitələrin satışını təşkil etməklə dırnaqarası Kərimə dövlətinin əlaqələrini dərinləşdirməyə çalışıblar. Məlumata görə İrandan idarə edilən dini siyasi mərkəzlərin tapşırıqlarını yerinə yetirən şəxslərin məqsədi narkotik aludəçilərini, xurafata meyilli şəxsləri öz çirkin niyyətlərinə alət etmək olar. İfşa olunan növbəti şəbəkə üzvlərinin əlaqələri, onların pozuculuq fəaliyyəti haqqında sosial şəbəkə hesablarında xeyli inkar olunmaz fakt var. Ötən gün bəzi bölgələrdə qeyri-sabit hava şəraiti hökm sürüb, bir yandan dolu, bir yandan leysan yağışlar təsərrüfatlara ciddi ziyan vurub. Sel evlərə dolub, sakinlər çətin anlar yaşayıb. Ətraflı sujetdə. Tərtər rayonuna yağan aramsız yağış daşqınlara səbəb olub. Sel nəticəsində rayonun Dəmirçilər, Axkənd və Çaylı kəndlərində taxıl, arpa, yonca və digər kənd təsərrüfatı təyinatlı bitkilərə ziyan dəyib. Dəmirçilər kəndi ərazisindən keçən su kanalları daşıb. Daşqın nəticəsində 70 ev su altında qalıb, hektarlardan əkin sahələrinə, xırda və iri buynuzlu təsərrüfata ziyan dəyib. Axkənd kəndində isə 40 yaşayış evi su altında qalıb, 23 hektar buğda, 25 hektar arpa, 7 hektar günə baxan, 20 hektar yonca suya qərq olub. Şorbulaq tərəfdən dəhşət sel gəldi. Hələ belə sel oldu olmayıb bu zonada. Kanal da dolub. O kanalı təcili çəkmək lazımdır. Uşaqlar deyir ki, sel gəlir. Çatırıb qapını bağlaya bilmədik, sel gəldi təsərrüfatımızı, evimizi, tuyuqlarımızı. Bizə güclü ziyan vurdu. Həmçinin rayonun Həsənqaya, Qaynaq, Yuxarı Qaradağlı, Qaraağacı, Qapanlı, Düyərli, İravanlı, İsmailbəyli, Səhlabad, Yuxarı Qapanlı, Qazyan, Soyulan və Əskipara kəndlərinə yağan dolu əkin sahələrinə zərər vurub. Göranboyun Muzdurlar kəndinə yağan güclü yağış sonradan doluya çevrilib. Nəticədə evlərin dam örtüyü sıradan çıxıb, əkin sahələri yararsız hala düşüb. Birinci yağışla başladı, sonra balaza-baza dolular, sonra başladı dola böyümə, dolu töküldü. Evimin hər bir şeyinə, qapımdakı bütün ağaca, hər bir şeyə də qadana baxanda adam dəhşətə gəlir. Elə bir günə ki, bomba düşdü, evi dağıtdı. Rayonun Gürzallar kəndində də 100-ə yaxın ev quşu tələf olub, 20-dən artıq iri və xırda buynuzlu malqaranı, körpünü, bir neçə avtomobili sel aparıb, daş, qum, su altında qalan avtomobillərə ziyan vurub. Qeyd edim ki, dünən kənddə Novruzovlar ailəsində nəvələrinin kiçik toy mərasimini qeyd edirdilər və həyətdə quraşdırılan toy çadığını da sel suları və dolu tamamilə dağıdıb. Səs oldu, mağaranın ortası çöktü. O da yaxşı ki, insanların üstə çökmədi, qabaq solun üstə çöktü. İki tərəfdən də bizə sel tutdu. Bir xeylaq, bir 12 dənə quzumuzu sel apardı, bir 150 dənə cücəm apardı.
Sel suları səbəbindən kəndin yollarına da ziyan dəyib, elektrik enerjisinin verilməsində fasilələr yaranıb. Qasırğa başladı, külək, biz də xalamcıdaydı. Sonradan gəldik, gördük, evin dam örtüyü, çardaq hamısı iflic vəziyyəti düşübdü, yararsız saldadı. 17 kənddə elektrik enerjisinin verilməsində fasilələr yaranmış, gecə saatlarında 16 kənddə yekunlaşdırılmış işlər, hal-hazırda Gözarlar kəndində elektrik enerjisinin verilməsi işləri aparılır. Zaqatalada da külək, leysan və yağışla müşayiət olunan dolu düşüb. Dolu rayon mərkəzinin bəzi hissələrinə, yuxarı tala, aşağı tala və muxaq kəndlərinin ərazilərinə qısa müddət ərzində xeyli ziyan vurub. Şələyi bütün yerə tökübdü, dolu vurub, yarpaqlarını qırıb, meyvəni isə tökəni töküb, qalan isə ləkələyib. Çeyləkdir, xiyardır, lobyadır, tütün paynikləridir, xurmadır. Küllü miqdara ziyan vurub. Bütün xurmalar buğdan qırıb töküb, çəylək təmizlədəliyib. Qax, Balakən, Şəkidə də eyni hava şəraiti müşahidə olunub. Hazırda evlərə və təsərrüfatlara dəyən zərər hesablanır, fəsadların aradan qaldırılması istiqamətində işlər görülür. Səadət Ayazqızı, Aslan Məmmədli, Mədinə Niknəcət, Hacı Ömər İsayev, Şəlalə Qaşırınova, ATV Xəbər. Dünyada qlobal iqlim dəyişikliyi baş verir. Bunun fəsadları hər il özünü daha qabarıq şəkildə göstərir. Ölkəmizdə müşahidə olunan sel, daşqınlar, bəzi rayonlara həddindən artıq dolu düşməsi də bu amillə əlaqələndirilir. Hər halda sel, daşqın kifayət qədər narahat edici təbiət hadisələridir. Bu cür təbii fəlakətlərə əvvəlcədən hazır olmaq üçün hidrometeoroloji hadisələrlə bağlı daha tez məlumat almaq imkanı verən yeni erkən xəbərdarlıq sisteminin yaradılması nəzərdə tutulur. Ölkə ərazisindən çox yağıntı qərb bölgəsində, Naftalan, Goranboy və Tərtərdə qeyd alınıb. Gəncə və Zaqatala rayonunun bəzi ərazilərini isə dolu düşüb. Ən çox yağıntı düşən ərazi Goranboy rayonunun yuxarı Ağcakənd məntəqəsidir. Həmin əraziyə düşən yağıntının miqdarı 3 aylıq normaya bərabər olub. Nəticədə çayların səviyyəsi artıb, bəzilərində isə selə çevrilib. Goranboy rayonu ərazisindən axan Goran çayda, Daşkəsən rayonu ərazisindən axan Gəncə çayda və Samux rayonu ərazisindən axan Qabrı çayda sel hadisəsi müşahidə edilmişdir. Talat çay, Kürmüşçay, Əyriçay, Qəbələ, İsmaili rayonu ərazisindən axan Dəmir Aparan çay, Girdiman çay və Şamaxı rayonu ərazisindən axan Pirsaat çayda, Quba Xaçmaz bölgəsinin və Kiçik Qafqazın bəzi ərazisindən axan çaylarda qısa müddəti sel keçəcəyi ehtimal olunur. Aprel-may ayları keçid ayı olduğundan həmin vaxtlarda sel hadisələri tez-tez baş verir və nəticə etibarilə qısa bir müddətdə 1-2 gün ərzində illik axının böyük hissəsi sel vasitəsilə çaya tökülür. Bu sulardan səmərəli istifadə etmək üçün müxtəlif çaylar üzərində su anbarları tikilir. Bu anbarlar daşqın zamanı toplanılan suların digər fəsillərdə kənd təsərrüfatı sahələrinin suvarılmasında və digər sahələrdə istifadə olunmasına imkan verəcək. Hazırda isə Milli Hidrometeorologiya Xidməti yeni sistem üzərində işləyir. Belə ki, bu sistem vasitəsilə sel və daşqınlarla bağlı məlumatları daha erkən əldə etmək mümkün olacaq. Bu məqsədlə son 3 ildə ölkə çayları üzərində 40-dan çox avtomat stansiya quraşdırılıb. Baş verən hidroloji hadisələrin, atmosfer proseslərinin daha da dəqiq proqnozunu təmin etmək üçün biz erkən xəbərdarlıq sistemi yaradırıq. Bu son illərdə alınan bu radarlar, yeni radarlar, avtomat hidroloji, meteoroloji stansiyalar vasitəsilə həyata keçirilir və biz beynəlxalq qurumlarla Yaşıl İqlim Fondu, BMT-nin Ətraf Mühit proqramı ilə birlikdə gələn yaxın illərdə müasir tələblərə cavab verən erkən xəbərdarlıq sistemi yaradacaq. Milli Hidrometeorologiya Xidmətinin rəis müavini hava ilə bağlı proqnozu da açıqladı və bildirdi ki, ölkə ərazisində müşahidə olunan qeyri-sabit hava şəraitinin mayın 4-ü axşama dək davam edəcəyi, yağış yağacağı, bəzi yerlərdə leysan xarakterli intensiv olacağı gözlənilir. Sənan Bəhrəmli, Samir Göylərli, ATV Xəbər. Ağsu Kürdəmir İmişli yolunun Qara Qocalı kəndindən keçən hissəsində yol qəzası qeydə alınıb. Ağsu rayonu istiqamətində hərəkətdə olan Səid Əşrəfovun idarə etdiyi Opel markalı avtomobil qarşısında dönmə əməliyyatı edən Toyota Prius markalı avtomaşına çırpılıb. Nəticədə Toyotanın sürücüsü Sabirabad rayon sakini 46 yaşlı Babək Abbasov və sərnişin Kürdəmir rayon sakini 22 yaşlı Könül Mirzəyeva, Opel'də olan sərnişin Kürdəmir sakini 30 yaşlı Tural Süleymanov müxtəlif dərəcəli xəsarət alıb. Yaralılar dərhal ətrafdakı insanların köməyi ilə Kürdəmir rayon mərkəzi xəstəxanasına aparılıb. Qəzanın baş vermə səbəbləri araşdırılır. Goranboyda 3 avtomobilin toqquşması, 2 nəfərin xəsarət alması ilə nəticələnən zəncirvari yol qəzası baş verib. Nəticədə Rəşad Muradov və Xəyalə Əliyeva xəsarət alıb. Hadisənin baş vermə səbəbləri araşdırılır.
Gəncədə toy karvanında avtoxuliqanlıq edərək ictimai asayişi nümayişkaranə şəkildə pozan sürücü saxlanıb. Müəyyən edilib ki, Nihad Əsədov VAZ-2106 markalı avtomobillə toy karvanında dövlət qeydiyyat nişanı olmadan qanunla qadağan edilmiş sayrışan işıqlardan istifadə edərək yollarda intizamsızlıq edib. Üstəlik, bu dırnaqarası qəhrəmanlığını sosial şəbəkələrdə paylaşıb. Təhlükəli manevr edərək qəza şəraiti yaradan Əbülfət Hüseynov da saxlanıb. Avtomobili cərimə meydançasına yerləşdirilib. Avtomobildə konstruksiya dəyişikliyi də edən hər iki şəxs barəsində protokol tərtib olunaraq məhkəməyə göndərilib. Şəkidə üzərində qanunsuz odlu silah sursat gəzdirən şəxs tutulub. Mingəçevir şəhər sakini Söhrab Məmmədovun üzərinə baxış keçirilərkən Makarov markalı tapança, 4 patron və daraq götürülüb, silahın atəşə tam yararlı olduğu müəyyən edilib. Saxlanan şəxs həbs olunub. Yaşadığım binanın padvalına düşmüşdüm. Gördüm ki, yerdə binanın makar var. Mən də bunu götürdüm, baxdım ki, həqiqətən içində də güllələri var. Saxladım bunu özümdə, dedim ki, abası lazım olar. Oldu ki, bir gün Şəkiyə gedirdim, qohumlarım gilə. Tapanca da üstümdə. Mən polislər yolda saxladı. Son 5 gün ərzində Lənkəran, Horadiz, Göytəpə sərhəd dəstəsinin xidməti ərazisində küllü miqdarda narkotik vasitələrin və psixotrop həblərin qaçaqmalçılıq yolu ilə Azərbaycan ərazisinin keçirilməsinin qarşısı alınıb. Dövlət Sərhəd Xidmətindən verilən məlumata görə ümumilikdə 87 kilogram, 340 gram narkotik vasitə və 19758 ədəd narkotik tərkibli güclü təsir edici həb müsadirə edilib. Faktlar üzrə əməliyyat istintaq tədbirləri davam edir. Səbay rayonunda narkotik vasitələrin alveri ilə məşğul olan Sumqayıt şəhər sakini Ramilə Qurbanova saxlanıb. Onun üzərindən şəxsi istifadə üçün əldə etdiyi heroin aşkarlanıb. Ramilə Qurbanova heroini Emil adlı tanışından aldığını və onun göstərişi ilə narkokuryerliyə cəlb olunduğunu bildirib. Narkotik vasitələr satan Salyan rayon sakini Emil Hacıyev də yaxalanıb. Onun üzərindən və yaşadığı evdən 2 kilograma yaxın heroin, metamfetamin, 15 kilogram marihuana və həblər aşkarlanıb. O, narkotik vasitələri sosial şəbəkələrdə tanış olduğu əskər adlı İran vətəndaşından aldığını bildirib. 3 ay bundan qabaq tanış olduğum İran vətəndaşı əskər adlı şəxslə tanış olduğum nəşə atırdı, gedib götürüb gətirdim. Bundan 3-cü dəfə idi. Polis əməkdaşları tərəfindən tutuldum. Üzərimdən bir büküm narkotik vasitə olan nəşə tapıldı. Evə baş kəsirlərkən qalan nəşəni təqdim etdim. Ucarda narkotik vasitələrin dövriyyəsi ilə məşğul olmaqda şübhəli bilinən 3 nəfər rayon sakinləri Cavidən Hüseynov, Elnur Məmmədov və Qadir Abdullayev saxlanıb. Onlardan heroin və psixotrop maddə metamfetamin aşkarlanaraq maddi sübut kimi götürülüb, saxlanan şəxslərin hər biri barəsində həbs qəti imkan tədbiri seçilib. Araşdırmalar davam edir. Dövlət Su Ehtiyatları Agentliyi içməli sudan qanunsuz və israfçılıqla istifadəyə qarşı tədbirləri gücləndirib. Sabunçu rayonunda keçirilən nəzarət tədbirləri nəticəsində sudan qanunsuz istifadə edən kommersiya obyektləri və fərdi yaşayış evlərinin təchizatı dayandırılıb. Sabunçu rayonu ərazisində aparılan araşdırma nəticəsində sudan uçulsuz və sayğacdan kənar istifadə halları aşkarlanıb. Başlığı qəsəbəsi Xanlar küçəsində yerləşən daş sexi və kafenin sahibləri texniki şərt almadan şəbəkəyə özbaşına müdaxilə edərək qeyri-qanuni xətt çəkib. Daş sexinin sahibi əməkdaşların qanuni tələblərinə məhəl qoymayaraq çəkilişə mane olub. Xəttin dayandırılıb, müraciət olunub, gəl müqavilə bağla. Yaxınlaşmırsa sonra da gəlib deyirsən. Sən onu söndür burada. Baxca problem yaratmayaq da bir-birimizə. Mən səninlə danışmaq istəyirsənsə, mənlə danış, normal danış. Bu şey yığışdıraq, onun çıxsın bayraq. Bu çıxsın bayraq, sonra danışaq. Zabrat dairəsində fəaliyyət göstərən dərzi, bərbər, ət kəsimi, avtoyuma, telefon satışı məntiqəsində, Maşdağa Zabrat yolunda yerləşən dekorativ ağacların satışı və kafe kimi fəaliyyət göstərən obyektlərin, Savalan yaşayış massivində maklerlər tərəfindən tikilən fərdi evlərin də sudan qeyri-qanuni istifadə etdiyi müəyyən edilib. Aşkar olunan qanunsuz xətlər tərəfimizdən dayandırıldı.
aparıldı. Hər bir sahibkardan fərdi şəkildə söhbət aparıldı, xəbərdarlıq olundu, müqavilə bağlanması üçün Sabunçu rayon sükama idarəsinə dəvət olundular. Nəzarət tədbirləri zamanı aşkarlanan qeyri-qanuni birləşmələr ləğv edilib. Məlumata görə bu ilin yanvar-aprel ayları ərzində ümumilikdə 4817, Sabunçu rayonunda isə 1365 fakt aşkarlanıb. 50-dən çox fakt araşdırılması üçün hüquq mühafizə orqanlarına təqdim olunub. Məhəmməd Hacızadə, ATV Xəbər. Dönər yanında da ayran cəmi 1 manata. Belə bir deyim var, ucuz ətin şorbası olmaz. Ancaq şorbası belə olmayan ətdən 1 manata dönər hazırlayırlar. Qəribədir. Elə biz də bu 1 manatlıq dönərlərin necə ərsiyə gəldiyini araşdırmışıq ətraflı sujetdə. Dönər, üstə gəl ayran, cəmi 1 manata. Əksər yerlərdə, əsasən də metroların giriş-çıxış hissələrində bu qiymətə dönərlərə rast gəlmək mümkündür. Maraqlıdır, toyuq ətinin kiloqramı 6-7 manat, ətin isə kiloqramı 14-15 manat olduğu təqdirdə necə olur ki, 1 manata dönər satılır? Ölkə ərazisində çörəyin qiyməti 70 qəpik, xiyarın kiloqramı 1 manat 50 qəpik 2 manat, pomidorun kiloqramı 2-3 manat arası, ayranın qiyməti isə minimum 50 qəpik civarında dəyişir. Amma bütün bunları özündə cəmləşdirən dönərin qiyməti isə dəyişməyib. 1 manata dönərin satılması hamıda təəccüb doğurur. Rəqabətdir, burada hər kəs 1 manata satır. Özünüz nə qazanc əldə edirsiniz? Rəqabət olan yerdə qazanc gözlənilmir, rəqabət var. Ziyan eləsən də, xeyir eləsən də. Bu qiymətə dönər daha çox şəhərin müxtəlif metrolarının çıxışında satılır. Təbii ki, bu da əsasən tələbələr üçün hesablanıb. 1 manatlıq dönər nə ətindəndir? Toyuq ətindən. Gördünüz. Dönərin belə ucuz olmasının səbəbi nədir? Yaxşılıq edirik, hə? Nə qazanc əldə edirsiniz? İnşallah, 3-4, yaxşıdır. Bu sözləri eşidəndə düşündük ki, həyatda nə qədər xeyirxalq insanlar var imiş. Belə anladıq ki, onlar gəlir əldə etmək yox, sadəcə insanları düşünür. Tək ki, belə olsun. Keyfiyyəti şübhə doğuran dönəri alıb yeyənlər də var, ehtiyat edib uzaq duranlar da. Sizcə 1 manatlıq dönərin keyfiyyəti ola bilərmi? Əlbəttə ki, yox. 1 manatlıq dönər alıb yemirəm, nə də yemərəm. Mən inanmıram ki, onun keyfiyyəti ola. Sadəcə olaraq məcburiyyət xatırı, işdən düşmürəm, acı qalmayayım, yolusu. Götürüb yiyirik də. Ekspertlər də 1 manat və ya 1 manat 50 qəpiyə satılan dönərlərin keyfiyyətinə şübhə ilə yanaşırlar. İnfeksiyanın tam başa çatmadığı bu günlərdə çöl şəraitində hazırlanan qida məhsullarına daha çox diqqət etməliyik. Çünki əksər belə yerlərdə fəaliyyət göstərən dönərxanalarda sanitar normalara əməl olunmur. Heç bir kəs öz keyfiyyətli məhsulunu ucuz qiymətə satmaq qərarını verməz. Ora əlavə olunan tərəvəzdir, ora əlavə olunan ət xammaldır, mayonezdir, sonra ketçubdur. Bu məhsulu istehsal edən insanın zəhmət haqqısı da var. Bunların hamısı bir yerə toplananda hardasa 2 manat, 2 manatdan yüksək dəyərə malik ola bilər. Bir çox hallarda bu ətlər ölmüş heyvanların ətləridir. Məsələ ilə bağlı Qida Təhlükəsizliyi Agentliyinə müraciət etdik. Bildirildi ki, dönərxanalardan mütəmadi olaraq yoxlamalar aparılır. Həmin məhsullardan götürülən nümunələr Qida Təhlükəsizliyi İnstitutunun laboratoriyalarında müayinə olunur. Laborator müayinələr nəticəsində uyğunsuzluq aşkarlanarsa, həmin müəssisələrlə bağlı müvafiq tədbirlər görülür. Bundan sonra da proses davam etdiriləcək. Ağcəl Əsgərli, Mir Rəsul Cəfərov, ATV Xəbər. Yeri gəlmişkən, son vaxtlar qidadan zəhərlənmə halları artıb. Bir ay ərzində qida zəhərlənməsi ilə bağlı kliniki tibbi mərkəzə 500-ə yaxın müraciət daxil olub. Bəs zəhərlənmələr ən çox hansı qidalardan baş verir və bu cür halların qarşısını almaq üçün əsasən nələrə diqqət yetirməliyik? Məsələ ilə bağlı maarifləndirmə işinə ciddi ehtiyac yarandığını nəzərə alaraq mövzu ilə bağlı sujet hazırladıq. Qeydə alınmış faktlara əsasən deyə bilərik ki, açıq şəkildə satılan qidalar, mayonezli və kremli məhsullar daha çox qida zəhərlənməsinə səbəb olur. Son vaxtlar bu cür qidalarla bağlı müraciətlərin sayında artım müşahidə olunmaqdadır. Məsələn, son bir ayda kliniki tibbi mərkəzin təcili təxirə salınmaz tibbi yardım şöbəsinə ət, dəniz məhsulları və şirniyyatlardan zəhərlənmə ilə bağlı müraciətlər daxil olub. Son vaxtlar mövsümlə əlaqədar olaraq çiyələklə və
alçı ilə zəhərlənmələrə tez-tez rast gəlinir. Kremli məhsullarla, daha çox mayonezli qidalarla, qida toksiki infeksiyalarına çox rast gəlinir. Bəzi xəstələr evdə öz başına, özlərinə yardım göstərirlər və çox zaman ağırlaşma ilə stasionara daxil olurlar. Təəssüf ki, hazırda zəhərlənmələrə səbəb olanlar sırasında mövsümü meyvələr də üstünlük təşkil edir. Belə ki, vətəndaşlar ən çox çiyələkdən zəhərləndiklərini deyirlər. Çiyələkdən olmuşdu belə. Nə vaxt? 2 həftə bundan oldu. Hətta bəzi ehtiyatlı vətəndaşlar zəhərlənmədən sığortalanmaq üçün meyvəni xüsusi vasitələrlə yuduqlarını da bildirirlər. 2 qaşıq həmin çəndi soda, qəzirəvinin su, 1 qaşıq sirkə. 5-10 dəqiqə qalandan sonra onu bircə-bircə götürüb başqa qabda suya çəkən. O qalan suya baxsanız, irgənc bir şey olur orada. Suyun içində qoyandan sonra soda tökürük və ağzına qab qoyuruq ki, biraz qalsın. Niyə onu elə eləyirsiniz, adi su ilə yumursunuz? Adi su ilə tam bakteriyalar ölmür ona görə. Adi su ilə təmizlənmiş. Sirkə və soda əlavə eləyib, yanı təmizləyirik. Vətəndaşlar hesab edir ki, meyvəni soda və sirkə ilə dezinfeksiya etməklə ehtimal olunan bakteriyaları tam zərərsizləşdirmiş olurlar. Düzdür, bu cür vasitələrin insan orqanizmi üçün elə də ciddi əks təsirləri yoxdur. Amma mütəxəssislər bildirir ki, əks təsirləri olmasa da heç bir faydası da yoxdur. Sadəcə məhsulu alarkən mövsümünə və tərkibinə diqqət edilməlidir. Ağcəl Əsgərli, Allahverdi Allahverdiyev, Əziz Əzizov, ATV Xəbər. Formula 1 Azərbaycan Qran Prisinin keçirilməsi ilə əlaqədar bağlanan yollar sabahdan tam açılacaq. Bu barədə Bakı Şəhər Alqasından məlumat verilib. Bu il yarışlarda ilk dəfə Monako təcrübəsindən istifadə edilib. Yarış gedə-gedə pik saatlarda yollar nəqliyyatın istifadəsi üçün açıq olub. İtibarən Formula 1 yarışlarının keçirilməsi ilə əlaqədar olaraq Bakı şəhər halqasının əhatə etdiyi bir sıra küçə və prospektlərdə nəqliyyatın hərəkəti məhdudlaşdırılmışdı. Mən hazırda mərkəzi küçələrdən biri olan Zərifə Əliyeva küçəsi və Azadlıq prospektinin kəsişməsindəyəm və bu küçədə artıq bəzi işlərə başlanılıb, yəni söküntü işlərinə başlanılıb və vurulan plakatların sökülməsi həyata keçirilir. Yollar sırasında Nizami küçəsi ilə Puşkin küçəsinin kəsişməsi də var. Hansı ki görünür burada dəmir setka quraşdırılıb və süni maniyə yaradılıb. Yolun kənarında məndən arxada orada dayanmaq qadağandı işarəsi vurulub və onun üzərində 25-ci ay 2023-cü il yazılıb. Yəni sabahdan həmin işarə götürüləcək. Bu ilki Formula 1 Azərbaycan Qran Prisində ilk dəfə olaraq Monako təcrübəsindən istifadə olunub. Əsas yollar məhz yarış zolağından keçən yollar Neftçilər prospektidir və İstiqlaliyyət küçəsinin Şeyx Şamil küçəsindən Azərbaycan prospektinə qədər olan hissəsi pik saatlarda nəqliyyatın istifadəsi üçün açıq idi. Artıq yolları açmaq zamanıdır. Yavaş-yavaş 2 maydan etibarən mərhələli şəkildə yollar sakinlərimizin istifadəsinə veriləcəkdir. Ümumiyyətlə, yarış bitən kimi saat 5-də bizim bütün komandamız bir dəqiqə gecikmədən artıq demontaj işlərinə başlamışdı. Yollarda nəqliyyatın hərəkətini Bakı şəhər halqası və aidiyyatı strukturlar birgə tənzimləyəcək. Turanə Tağızadə, Ələkbər Baxşıyev, ATV Xəbər. İqtisadiyyat Nazirliyinin İqtisadi Zonaların İnkişafı Agentliyinin tabeliyində olan Hacı Qabul Sənaye Məhəlləsində avtomobil istehsalının boyaq, qaynaq və yığım mərhələsinin lokallaşdırılması zavodunun təməli qoyulub. Maşın və Abadanlıq İstehsalçıları Asosiasiyasının Özbəkistanın Uzavto Sanuat Səhmdar Cəmiyyətinin dəstəyi ilə reallaşdıracaq layihənin investisiya dəyəri 88 milyon manatdır. Müəssisəni tam olaraq Maşın və Avadanlıq İstehsalçıları Asosiasiyası maliyyələşdirir. Amerika Birləşmiş Ştatları, İtaliya, Çin, Koreya və Özbəkistan texnologiyaları əsasında fəaliyyət göstərəcək zavodun illik istehsal gücünün 30 min avtomobil olması nəzərdə tutulur. İstehsal xəttinin 2025-ci ildə açılması planlaşdırılır. Müəssisədə 1200-dən çox iş yeri yaradılacaq. İstehsal olunacaq avtomobillər daxili bazarla yanaşı xarici bazarlarda çıxarılacaq. Birinci mərhələdə avtomobillərin yığımı nəzərdə tutulmuşdu. Bugün də bildiyimiz kimi qaynaq və boya zavodunun təməli qoyuldu. Bu da o deməkdir ki, ikinci mərhələnin
nəhayət həyata keçirildi. Bu fakt bizim üzərimizə əlavə məsuliyyət qoyur. Biz Özbəkistan tərəfi olaraq layihənin icrası üçün lazımı bütün səyləri göstərəcəyik. Həmçinin vurğulamaq istəyirəm ki, layihənin icrası iki tərəfli əlaqələrin möhkəmlənməsinə, o cümlədən avtomobil qayırma sahəsində inkişafa şərait yaradacaq. Özbəkistan Azərbaycanla avtomobil qayırma sahəsində əməkdaşlığı genişləndirməyə hazırdır. Qardaş, Türkiyədə fevral ayında baş verən dağıdıcı zəlzələlər bizi də sarsıtdı. Fəlakət bölgəsindən gələn hər acı xəbər ürəyimizi ağrıtdı. Artıq dağılan şəhərlər, kəndlər, qəsəbələr yenidən inşa olunur. Bu işdə qardaş Türkiyənin yardımına çatan ilk dövlət hər zamanki kimi Azərbaycandır. Kahramanmaraşda Azərbaycanın inşa edəcəyi evlər, infrastruktur layihələri qardaşlığımızın növbəti təzahürüdür. İlham qardaşım, Kahramanmaraş'a 1000 kalıcı konut sözü verdi. Tabii bununla birlikte gerek orada okuluyla, camisiyle, yurduyla ve birçok orada konseptin içinde yer alan binalarla beraber adeta bir Azerbaycan orada şehri inşa etme kararı verdi. Artık layihə ilə bağlı müvafiq işlərə də başlanılıb. Azərbaycan məhəlləsinin təməl mərasiminin Türkiyənin Teknofest Aerokosmik və Texnologiya Festivalında qoyulması isə həm də dünyaya Azərbaycan-Türkiyə qardaşlığının gücünün, dəstəyinin nümayişidir. İlham Aliyev büyüğümüzün Kahramanmaraş'ta ev yapması, 1000 tane ev yapması, cami, okul yapması, Teknofest'te Türkiye ile alakalı güzel konuşması bizim için şereftir. Niye? Çünkü biz İlham Aliyev'i de Recep Tayyip Erdoğan'la beraber Türk dünyasının lideri sayıyoruz. İlham Aliyev Cumhurbaşkanımızın bu manadaki Türkiye'ye olan sevgisi, muhabbeti Azerbaycan-Türkiye kardeşliğini en zirveye çıkaracaktır. Türkiye'nin milletvekili Şamil Ayrım, Azerbaycan devletinin zelzeleden zarar çeken Kahramanmaraş'ta yaratacağı infrastrukturun hem de remzi mənadaşlığını deyir. Kahramanmaraş'ta bir Azerbaycan caddesi vardı. O cadde yerle bir oldu. Ama Can Azerbaycan, Sayın Cumhurbaşkanlarının atmış olduğu temellerle 1000 tane konut yapıyor. Bizim toplu konut idaresiyle birlikte ve en kısa zamanda bir yıl içinde bu konutlar teslim edilecek. Camisi, sağlık ocağı, okulları, çocuk parkları ile çok muhteşem bir Can Azerbaycan kenti olacak. Azərbaycan və Türkiyə arasında əməkdaşlıq bununla kifayətlənmir. Qardaş Türkiyə dünyaya səs saldığı hərbi sənayesi ilə gücümüzə güc qatır desək yanılmarıq. Ölkə başçısı İlham Əliyevin də Türkiyədə keçirilən Teknofest festivalında dediyi kimi. Qızıl elma havada, Altay və Tog quruda, Anadolu dənizdə, bugünkü Türkiyə budur. Son 20 ildə böyük bir inkişaf yolu kesen Türkiyə siyasi müstəvidə çox mühüm üstünlüklər əldə etdi. Eyni zamanda güclü iqtisadiyyata, müdafiə sənayesində malik olan qardaş ölkə beynəlxalq arenada söz sahiblərindən birinə çevrildi. Ülkər Əliyeva, Rüstəm Rüstəmov, ATV Xəbər. İranda sosial problemlərin artması həyat şəraitini dözülməz edib. Məvacib və təqaüdlərin verilməməsi səbəbindən zavod və müəssisələr bir-birinin ardınca tətil elan edir. Demək olar ki, əksər peşə sahibləri həyat səviyyəsindən narazıdır. Bütün bunlar azmış kimi ölkənin əksər şəhərlərində qızların oxuduğu məktəb və liseylərə hücumlar davam edir. Sosial şəbəkələrdə yayılan məlumatlara görə dünən Suriya İncəsənət Universitetinin ətrafındakı evlərin sakinlərindən biri tələbələrə soyuq silahlı hücum eləyib. Maraqlıdır ki, universitetin təhlükəsizliyi xidmətinin əməkdaşları tələbələri müdafiə etmədən susub. Silahlı şəxs isə çığır-bağır salaraq qız tələbələrə nalayiq ifadələr işlədi. Sərbistan şəhərinin Kuhəncan bölgəsində və Rəş şəhərində isə qızlar məktəbinə Molla rejiminin məmurları tərəfindən kimyəvi hücum təşkil edilib. Xeyli sayda şagird zəhərlənib.
Məşhəd və Kərəz şəhərlərində isə xalqa divan tutan radikal və yarım hərbi bəsic qüvvələrinin bazaları, Cuneyqan şəhərində Cümə imamının ofisi, Gilan əyalətində isə Molla rejiminin təbliğat banerinə od vurulub. İranda hakimiyyətə qarşı qəzəb o dərəcəyə çatıb ki, artıq gündüz saatlarında da dövlət və özəl binalara od vurulur. Tehranın İordan meydanı yaxınlığındakı Mir Damad körpüsünün altında yerləşən Ticaret Bank da inqilabçı gənclər tərəfindən yandırılır. Həyat şəraiti dözülməz hala düşən işçilər isə etirazlarını aksiyalar təşkil etməklə bildirirlər. İsfahanda fermerlər Zayəndərud çayının suyunun Molla rejiminin məmurları tərəfindən kəsilməsinə qarşı etiraz aksiyası keçirdilər. Tehran və Əhvazda Sosial Təminat Təşkilatının pensiyacılar da tələblərinin hökumət tərəfindən yerinə yetirilməməsinə görə etiraz aksiyası təşkil ediblər. Onlar aylıq müavinətlərinin inflyasiya nisbətində artırılmasını tələb ediblər. Şirazda isə tibb işçiləri hökumətin yürütdüyü yanlış idarəçilikdən, əmək hüququndan və iqtisadi təminatdan məhrum olmalarına etiraz edib, gözlərinin əmək haqqı tariflərinin indeksləşdirilməsini tələb ediblər. Bəxtiyar Fətullayev, ATV Xəbər. Rusiyanın Bryansk vilayətində dəmir yolunda partlayış baş verib. İlkin məlumata görə hadisəyə əldə qayırma partlayıcı qurğunun reyslərin üzərinə yerləşdirilməsi səbəb olub. Yük qatarı reysin üzərindən keçərkən partlayış baş verib. Nəticədə qatarın 7 vaqonun reysdən çıxıb və yanğın əmələ gəlib. Buna baxmayaraq qatarın maşinisti və onun köməkçisi ciddi xəsarət almayıb. Hazırda polis hadisəni törətməkdə şübhəli bilinən 2 nəfəri axtarır. Parisdə 1 may əmək günü münasibəti ilə keçirilən etiraz aksiyaları ehtişaşlarla başlayıb. Həmkarlar ittifaqlarının çağırışı ilə pensiya islahatlarına etiraz etmək məqsədi ilə küçələrə çıxan aksiyacılara polis dərhal müdaxilə edib. Qarşılığında qəzəbli kütlə hüquq mühafizə orqanlarının əməkdaşlarına hücum edib. Onlara fişənglər, pentbollar və şüşə qablar atıb. Daha radikal olan şəxslər isə mağazaların, bankların və digər iş yerlərinin şüşələrini sındırıb. Mebelləri çıxarmağa, kompüterləri sındırmağa başlayıb. Polis gözyaşardıcı qazdan istifadə edərək etirazçıları geri çəkməyə çalışıb. Ölkəmizə qayıdırıq. 15-20 qəpiklik yumurtanın qabığını elə edir ki, 26 manata satır. Hətta elə yumurtalar var ki, bir ədədinə 100 manat da verirlər. Bəs bu yumurtanın dəfələrlə artıq qiymətə satılmasının səbəbi nədir? Söhbət nədən gedir? Reportajı izləyək, ətraflı məlumatımız olsun. Xaçmazlı gənc Fərmail Əhmədov toyuq, qaz, ördək və başqa quşların yumurtalarından istifadə etməklə maraqlı süvenirlər hazırlayır. Əvvəllər həvəskar şəkildə bu işlə məşğul olan Fərmail indi əl işlərini daha da təkmilləşdirib. O, yumurtanın üzərinə zər, boya və xüsusi bəzək daşları ilə daha mürəkkəb naxış və elementlər əlavə edərək maraqlı əl işləri nümayiş etdirir. Artıq 10 ildir sırf yumurta üzərində oymanla məşğulam. Ondan qabaq da məşğul olmuşam müxtəlif əl işlərinə, sərgilərdə iştirak etmişəm. Müəyyən kimyəvi məhsullarda saxlayır ki, o bakterioloji təmizlənsin. Bilirik ki, yumurtanın mayesi var, o boşalmalıdır. Maye boşaldıqdan sonra yumurtanın bir zər qat təbəqəsi var, o da çıxarılmalıdır və iş aparılmalıdır. Yumurtanın qabığı zərif olduğundan onun üzərində diqqətlə və səbirlə çalışmaq lazımdır. Əl işləri sadə görünsə də bir suvenirin hazırlanması üçün 3-4 saat bəzənsə 10 gün vaxt sərf edilir. Yumurtadan hazırlanan əl işləri içərisində gecə işıqları və üzərində tanınmış şəxsiyyətlərin portretləri əks olunan suvenirlər daha çox diqqət çəkir. Əsas peşəsi elektrik mühəndisi olan Fərmail oyma sənəti ilə hobbi kimi məşğul olur. Bəs bu işdən əldə etdiyi gəlir onu qane edirmi?
mühəndisliyi bir kənara qoyub mən sırf bu işlə məşğul olsam, o mənim üçün maddi baxımdan biraz çətinlik yaradır. Çünki satış o qədər yüksək olmur. Satış çox olsa, bəlkə nəsə eləmək olar. Hal-hazırda əl işlərim 26 manatdan təqdim olunur insanlarımıza, turistlərə. Ən bahalı əl işim isə 100 manat dəyərindədir. O da əl işinin uzun müddətdir. Üzərində aparılan işlərin çox olması bu baxımdan qiyməti biraz yüksəkdir. Fərmail bu vaxta kimi yumurtadan 100-dən çox əl işi hazırlayıb və hazırladığı suvenirlər əsasən turistlər tərəfindən alınıb. Cəfər Talıb, Səadət Ayazqızı, Sərxan Mirzəyev, Şəlalə Qaşırınova, ATV Xəbər, Xaçmaz. Günün idman yeniliklərini həmkarım Sənan Şəfizadə çatdıracaq. Mən sizlə sağollaşıram. Hər şey köylünüz olsun, sağlamat qalın.